Vətənməharibəsində işğaldan azad edilmiş torpaqlarımızda Ermənistan ordusunun atıb qarşılığı silah sursatın aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Xocavənd rayon polis şöbəsində vətəndaşlar tərəfindən rayonun işğaldan azad edilmiş inzibati ərazisində əvvəllər düşmənin süngər və Sağlanc yeri kimi istifadə etdiyi qazmalardan xeyli sayda silah sursatları aşkar edilərək adiət üzrə təhfil verilib. Belə ki, tədbirlər zamanı Erməni hərbiçlərinin atıb qarışlığı 7 ədəd Kalaşnikov markalı avtomat, 2 ədəd Pulemyot, 2 ədəd snayper tüfəngi, 1 ədəd qumbaratan avtomatlaraqları və 2527 ədəd müxtəlif çaplı güllələr aşkar edilərək götürülüb.